İllər əvvəl qohumlar arasında başlanan şəriklik qanla bitdi. İki qardaş birləşərək qohumdan amansızcasına qisas aldılar. Fuadın hərəkətləri mənə çox əsəb verirdi. Rusiyada alverlə məşğul olan şəxslərin bir-birindən alıb verə bilmədikləri nə idi? Gül kimi işimizi qurmuşduq. O adıma görə bütün zəhmətimi sədərc etdi. Onlar bu ağla sığmaz əməli törətmək üçün hansı yollara əl attılar? Şəxsin əməlində ağırlaşdırıcı hallar yoxdursa, o halda ona cinayət qanunvericiliyində nəzər tutulmuş yuxarı cəza həddinin 4/3-dən çox cəza verilə bilməz. Balta və metal boru ilə qəddarcasına döyülən şəxs sağ qaldı mı? Dostluqlar dağılanda isə tərəflər bir-birinə çox acı sözlər də deyə bilir, çox ciddi yaralıya da bilirlər. Hadisənin mühafizə kameralarına düşən tükürpədici real görüntülərini görəcəksiniz. Cinayətkarları qanunun hökmündən heç kim qutara bilməyəcək. Gecə saat 12-də dəhşət filminə bənzəyən, həyəcan və qorxu dolu cinayət işinə baxacaqsınız.